Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Oxu24.com Oxu Ağzı istinadən xəbər verir ki, 1971-ci il təvəllüdlü Rauf Cəmalov sərxoş halda qonşusu 1966-cı il təvəllüdlü Ruhi xəstə qadının evinə daxil olaraq onu zorlayıb. 55 yaşlı qadın xəstəxanaya yerləşdirilib. Vəziyyəti ağırdır. Faktla bağlı Qax rayon prokurorluğunda cinayət işi başlanılıb.